Hörmətli izləyicilərim, sizə möhtəşəm bir villa təqdim edəcəm. Kadrda görürsünüz, şəxsi bir villa, şəxsi bir mülk, yeni, təzə, Allah olmayanlara qismət eləsin. Dostlar, incəliklər, detallara vardıqca o fərqi görəcəksiniz. Hər bir markada, yəni hamısı düşünülmüş ağıllı düşüncələrlə, planlı əsasında 27 sot torpaq üzərində 760 kvadrat bu villa satışdadır, eksklüziv olaraq. Demək, bu villanı gələndə maşınla, dostlar, promo görsənir, yəni seçilir. Novxanı qəsəbəsi, yəni Novxanın girişində, əsas girişdə, əsas yoldan 900 metr maşınla hesablamışam, 900 metr sağa girirsən obyektlərin yanından. Yol gətirir səni villalar cərgəsində bu pafoslu villaya çıxarır. 4 maşınlıq qarajdan başlayaq görsətməyə. Bu tərəf parkdır, bu tərəf gəzinti üçün. Ağıllı suvarma sistemi, müxtəlif dekorativ ağaclar, terapiyadır da, huzurdur. Adam özünü çox mutlu hiss edir, dəyərli izləyicilər. Mutlu olmaq istəyirsənsə, gərək pulun olsun. Sizə onu təqdim edirəm. Müxtəlif meyvələr var da, yəni ağacın üstündən dərib yemək həzzi başqa bir şeydir. Onsa insanın vur tut 10-15 dənə həzzi var da. Bu da onlardan biridir də, dəyərli izləyicilər. Meyvələr, 2 palasalı yürüyüş eləmək üçün burada gəzinti üçün yer var. Birinci və ikinci hissə, hər ikisi də çox gözəldir də. Ümumiyyətlə qulluq qəşəng olunur. Bu zona villanın istirahət güşəsidir. Hörmətli izləyicilərim, qonaq evi yerləşir burada, oturmaq üçün stollar, hovuzun kənarında, günəşlənmə, ev sahibinin, indiki sahibinin terapiya elədiyi yerdə bura. Ən xoşladığı güşə buradır. Mangal, mərmər, stol və burada oturursan burada üçün qonaqlarla, kişilərlə yiyirsən, içirsən, dincəlirsən özün üçün. Çox gözəldir. Elə bir ki, adam aparır pub ab havasına. Əzizlər, hamısı yəni orijinal kommendir. Burada bir dənə yəni fiktivli bir şey yoxdur da. Yəni bilirsiniz, mən sizə yaxşı şeylər göstərirəm. Ləfrəfi şeylər göstərmirəm. Bu evdə hər şey idealdır. Qiyməti də yaxşıdır. Ona deyəcəm. Bəlkə də görmüşsünüz artıq qiymətini. Hesablayın, görün 27 sot torpaq alıb. Ya bunu həqiqətən tikmək olmaz pula. Bu detallara, bu xırdalıqlar, qaban çik falan, o qədər şey var, tikintini bilənlər bu dəqiqə mənə belə baş yerləyirlər də. Yəni adam bildiyin qoyduğu puldan aşağıya verir, qurban mexanizmi eləyir, aşağı verir. Bilirəm, bəyəndiniz, amma elə tələsməyin. Çaylarınızı bu moment qarışdırın, çünki sizə zövqlü bir zal, mətbəx göstərəcəm, hörmətli izləyicilərim. Və özəlliklərin, xüsusiyyətlərini istədiyim ki, evin sahibi, dəyərli izləyici, bu villanı tikdirəndə gedib bunun bütün əşyalarını Türkiyədən, indi bilirsiniz də, imkanı olanlar gedib Türkiyədən malı vururlar, gətirirlər. Həm keyfiyyətən ucuz düşür. Türkiyənin mebelləridir bu gördüyünüz və bütün evə uyğun olaraq dizayn olunub. Bu evdə ümumiyyətlə görsənir, deməyində ehtiyac yoxdur, amma qoy deyim də, məndə ürəyimdə qalmasın. Çılçıraqlar olsun, twistident olsun, yerin altında yer döşənməsi, hamısı İtalyan borularıdır. Yormayayım da, şəxsi özü üçün elədiyinə görə hər şeyin lüksünü eləyib. Məncə də hər bir insan özü üçün eləyəndə lüksünü eləyib, bu bəlli bir məsələdir. Bunlar hamısı bu evin içində qalır. Bütün divarlarda olan aksesuarları görürsünüzsə, bura uyğun olaraq dizayn olunub. Kuxlanı sizə təqdim edeyim. Füsunkar, bütün elektronikalar, məişət, mətbəxin özü, materialı, dizaynı, soyuducu, yəni zövqlüdür dostlar. Bilirəm ki, rası çayınızı çəkə, bir yana like edeyim bu söhbəti ki, Tural sizə zövqlü bir ev təqdim eləyir. Az eləyir, amma saz eləyir də, öz aramızdır. Buradan bütün baxırsınız həyətə, hər şeyə, gün işığı kimi. Bura mətbəxdir. Dostlar, bura 3 mərtəbəli villadır. Burada bir nə qədər yataq otağı, nə qədər qayıdır, hamısını göstərəcəm sizə. Yəni, komfort, rahat, superdir. Hamam otağıdır. Hamam otağına bir dənə qiymət verin.
Praşın otağıdır, yəni ütü otağı filan bura. Praşın, dostlar, sizə bir dənə sekreti görsədim. Hörmətli izləyicilərim. Villanın hamıda var da, çox görürük də. Amma burada bir dənə özəlliyi var. Bu qapını açırsan, çıxırsan, bu artıq başqa bir leveldir da. Artıq sən buradan istipol, divarlar bəzənmiş halda gedirsən, özünə qulluq eləməyə, özünə baxmağa gedirsən. Hamam otağı, duş kabin, onun yanında sauna. Bu qışın malıdır da dostlar. Qışın malı. Əgər kalendarla məşq edirsənsə, oradan da çıxırsan, gəlirsən birbaşa fitness zala. Yəni, çox gözəl arzulanan bir şeydir bu. Burası sənin fitness zalındır. Gelmirsən heç bir zala, bir dənə müəllimlə dursan, gəlib sən evdə məşq elətdirir. Buradan da çıxırsan, idman, 250 kalori atmısan məsələn, ya 500 kalori, birbaşa gəlirsən, hovuza çimirsən, deyirsən ki, bəli, mən bu dünyanın cənnətini yaşayıram. Allah versin dünyanın cənnətini də qismət eləsin. Keçən növbəti otaqları sizə göstərdim. İkinci mərtəbədə 4 yataq otağı var, standart. Hər yataq otağının içi qardırop, hamam otağı, bundan əlavə koridorda bir yəni hamam otağı var. Bir də əlavə balkona çıxışı var ki, həyət yan sahə tam görsənir. Üçüncü mərtəbədir. Normal bir etajdır, hündürlüyü, təmiri şıqdır, lüksdür, görürsünüz. Burada 2 dənə eyvanı var. Mən sizdən böyük bir eyvandan sizə həyəti bir dənə təqdim edeyim. Hörmətli izləyicilərim, bu evin sahibi, bu evi, bu villanı neçəyə tikibsə, bu günlərin satdığı qiymət, tikdiyi qiymətdən ucuzdur. Özəlliyi nədir? Bu villada 10-15-20 il yaşayıb, tikdiyi qiymətə filan satmır. Təzə bir villadır, tikibdir, az yaşayıbdır, 3 illik filan villasıdır. Hər şey gördünüz özünüz. Qoyulan qiyməti isə tikdiyindən ucuzdur. Yəni bunu ona görə dedim ki, bu fikirləşin sizə sərf edən bir təklifdir ki, bunu tikmək, qurmaq, xərc eləmək hazır bir evdir. Zövqünüzə uyğun gəldisə, ərazi də sizə uyğun gəldisə, bu ekskluziv evə görə zəng eləyin qeyd olmuş nömrəyə. Allah xeyir versin. Sağ olun. Görüşərik inşallah.